Ne oldu? Elə pullar xərclendi. Ama ortalığa bir dana futbolçu yetiştirip çıxarda bilmədi ya kardeş. Bir dana futbolçu yetiştirip çıxarda bilmədi. Erməni Manchester United, Borussia Dortmund gəzdi. Ama biz hələ bir dana Avropaya. Avropaya biz birisi necə futbolçu çıxartdıq. Getdik danışdıq klub rəhbəriyle. Dedi ki, maaşını biz verəcəyik. Qoy ad olsun ki, bizimki Avropada oynayır. Bax, biz belə çıxartdıq. Budur futbolumuz. Bax, futbolumuzun günü budur, kardeş. Düzü budur. Ne oldu? Elə pullar xərclendi. Ama ortalığa bir dana futbolçu yetiştirip çıxarda bilmədi ya, kardeş. Bir dana futbolçu yetiştirip çıxarda bilmədi. Erməni Manchester United, Borussia Dortmund gəzdi. Ama biz hələ bir dana Avropaya. Avropaya biz bilirsiniz necə futbolçu çıxartdıq. Getdik danışdıq klub rəhbəriyle. Dedi ki, maaşını biz verəcəyik. Qoy ad olsun ki, bizimki Avropada oynayır. Bax, biz belə çıxartdıq. Budur futbolumuz. Bak, futbolumuzun günü budur, kardeş. Düzü budur.